Ermənistanın işğalçılıq siyasətini ifşa etməliydik. Çünki əfsuslar olsun ki, Ermənistanın nəzarətində olan beynəlxalq media resursları, satılmış siyasətçilər, onların xaricdəki xabadarları, erməni lobbisi, onlar belə bir rəy yaratmışlar ki, sanki Azərbaycan təcavüzkardır. Və Azərbaycan torpaqları işğal altına düşən zaman bizə qarşı bəzi ölkələr sanksiyalar tətbiq etmişlər. Yəni biz öz diplomatik imkanlarımızdan faktiki olaraq istifadə eləmirdik. Ona görə biz bütün dünyaya sübut etməliydik ki, biz haqlıyıq. Haqq, adalet bizim tərəfimizdədir. Beynəlxalq hüquq bizim tərəfimizdədir. Ona görə beynəlxalq müstəvidə çox fəal iş aparırdıq. Aparıcı beynəlxalq təşkilatlar, BMT, ATƏT, Avropa İttifaqı, Qoşulmama Hərəkatı, İslam Əməkdaşlıq Təşkilatı, Avropa Şurası bizim mövqeyimizi dəstəkləyən, yəni haqq ədaləti ifadə edən qərar və qətnamələr qəbul etmişdir. Yəni bu çox önəmli beynəlxalq hüquq zəmini idi.